ərzində 55% Xaçmaz əhalisinə peyvənd aparılmışdır. Peyvənd çox müvəffəqiyyətlə keçir. Əhali başa düşür ki, bu infeksiyadan xilas olunması üçün mütləq peyvənd vurulmalıdır. Xaçmaz mərkəzində təşkil olunan peyvənddən başqa kəndlərə də səyyar qruplar gedir. Hər gün 8 qrup bütün kəndlərə əhatə edərək peyvəndlərin vurulmasında əhaliyə kömək edir. Bu da bizim işimizi asanlaşdırır.